Hello, Baku. Salam, Baku. Polşanın paytaxtında Bakı 2015 birinci Avropa oyunlarına dəstək aksiyası keçirilib. Azertaç xəbər verir ki, Economics Beynəlxalq İqtisadi Araşdırmalar Birliyinin təşkilatçılığı ilə keçirilən aksiya çərçivəsində Varşava şəhəri ictimaiyyətinin nümayəndələrinə və universitet tələbələrinə birinci Avropa oyunlarına aid jurnallar, məlumat bukletləri, üzərində Bakı 2015 yazılmış köynəklər, eləcə də Azərbaycan bayraqları və oyunların logosu əks olunmuş bayraqlar paylanıb. Şəhər sakinlərinə Avropa oyunları barədə ətraflı məlumat verən aksiya iştirakçıları Azərbaycan və Bakı 2015-in bayraqlarını müxtəlif obyektlərdə də paylayıb, Varşavalılara Azərbaycana aid müxtəlif suvenirlər təqdim ediblər. Birinci Avropa oyunlarında Bakı sizi gözləyir şüarı altında keçirilən aksiyada şəhərin mərkəzi parklarında sakinlərlə söhbət aparılıb. Varşavalılar qitənin olimpiya oyunları barədə məlumatlı olduqlarını deyərək, Bakının birinci Avropa oyunlarını yüksək səviyyədə keçirəcəyinə və Avropa oyunları üçün yaxşı ənənə yaradacağına inandıqlarını bildiriblər. Sevinç İskəndərova, Elmin Laçınov, Azertaç.